Avqustun 25-i saat 15:45 radələrində Görüz Qafan yolunun Qubadlı rayonunun aşağı Cibikli kəndi yaxınlığından keçən hissəsi istiqamətində yerləşən Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Qubadlı Əlahidə Sərhəd Diviziyasının Sərhəd Döyüş Məntəqəsinin ərazisində xidmətdə olan əskər Şirəliyev Ruslan Nərmanoğlu Ermənistan Silahlı Qüvvələrinin 2 hərbi qulluqçusunun qəfil hücumuna məruz qalıb. Əlbəyaxa döyüş zamanı Sinan nahiyəsindən süngü bıçaqla xəsarət alıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə digər sərhəd naryadlarının köməyə gəldiyini görən Ermənistan hərbçiləri ərazinin sıx meşəli olmasından istifadə edərək geri qaçıblar. Əskər Şirəliyev təcili olaraq Dövlət Sərhəd Xidmətinin hərbi hospitalına təxliyə edilib. Hazırda həyatı üçün təhlükə yoxdur. Baş vermiş hadisəyə görə bütün məsuliyyət Ermənistan tərəfinin üzərinə düşür və bu təxribata adekvat cavab veriləcək deyə məlumatda vurğulanıb.